Bismillahirrahmanirrahim. Assalamu alaykum, hürmetli televizyon görüşler. İstiklal Gündülük Haberler programımızı görüşenlerine kızgın karşılamız. Ben Abdullah Yalqın. Programımızda vatanımız Şarık Türkistan ve dünya kün tertibinde buluvatkan en muhim haberlerini huzurunla sunuşturuşumuz. Kınamızı dıktanlar ekranımızı bulsun. Xitay komünistlerinin mevcutluğu İslam dinine hırs. 14 fevral Türkiye'nin Balıkesir vilayetinde yeni bir yürüyüş faaliyetler ötküzülüp, Şərq Türkistan məsələsi kün tərtibki kəltürüldü. Fəaliyyətini Türkiyə İctimai Təşkilatlar Münbiri təşkilləgən bulub, Şərq Türkistan Maarifə Həmkarlıq Cəmiyyəti Başqatibi Abdüləhəd Abdurrahman təklif bilən qatnaşdı. Şərq Türkistan məsələsini uqutqıcı uquqçılarına tunuşturuş üçün orınlaşdırılğan liksiya fəaliyyətidə, Abdüləhəd Abdurrahman bir gün içində Albilimlər Otur Məktibi, Muharrem Həsbi Anadoliya Otur Məktibi, Balıkesir İlahiyyət Fakülteti qatarlıq 3 orunda Şərq Türkistanın hazırkı əhvalı haqqında liksiya sözüldü. Başqatib Abdüləhəd Abdurrahman hər qaysı məktəblərinin oxutqıcı oquqçuları tuluq iştirak qılğan fəaliyyətdə Şərq Türkistanın hazırkı vəziyyəti teməsində toxtulub, aldı bilən Şərq Türkistanın 1949-cı ili Xitay kommunistləri tərəfindən işğal qılınğanlıq tarixini qısqıcı tunuşdurub ötdi. Arqadan Xitayının Şərq Türkistanda davamlaşdırıb kəlibatqan hər xil bastırışlarını Xitayının türklər və barlıq müsəlmanların ortaq düşməni işkənligini, 2 ildən beri zor köləmdə lağırlarını təsis qılıb Netçi milyon xalqını tutqun qılğanlığını Türk və İslamğa qarşı qanun çıxırıb, İslam dinini xitaylaşdırışqa hərəkət qılışqa başlığanlığını təfsili tunuşdurdu. Xitayının saxtı meydan yasab, xalqara cəmiyyətini aldıqanlığı aşkarılandı. Zimistan torunun 14 fevral bərgən xəbirdə bildirilişə, lagirdin qutulub çıxan xristiyan muriti, Xitayının ötken ili xalqara cəmiyyətinin közünü boyaş üçün lagirlar haqqıda yalğan meydan yasab, muxbirlar arqılıq təşviq qılğanlığını aşkarıldı. Yıqında lagirdin qutulub çıqqan bir xristiyan muriti Zimistan Tori muxbirinin ziyaretini qobul qılıb, Xitayının 2018-ci ilinin axırda lagirlardaki kişilik hüquq dəfsendicilikleri və qırğınçılıqlarını yüşürüş, həm də xalqara cəmiyyətiki Xitayğa qarşı keyfiyyatlarına qarata təşviqat qılış üçün bir qancı lagirda yalğan meydan yasab, Xitayının tərəfini alıdığan dövlətlərinin muxbirlərini təklif qılğanlığını. Yıqında lagirdən qutulub çıxan bir xristiyan muriti Zimistan Tori muxbirinin ziyaretini qəbul qılıb, Xitayının 2018-ci ilinin axırda lagirlardakı kişilik hüquq dəfsendicilikləri və qırğınçılıqlarını yüşürüş, həm də xalqara cəmiyyətiki Xitayğa qarşı keyfiyyatlarına qarata təşviqat qılış üçün bir qancı lagirda yalğan meydan yasab, Xitayının tərəfini alıdığan dövlətlərinin muxbirlərini təklif qılğanlığını. Adeti lagirdeki tutkullar bilen komünistik ideyanı bazarga salıdığan gündupaylar otursa da tümür lişalkilik tosak barlıqını, bir kıtım gündupayının tuyuksuz tosak işe kirip tutkullarga sözleşke başlağalıqını, arkadan bir kancı muhberi kameralarını kötürüp sınığı ilişki başlağalıqını. Adeti kameranın sırtığı çıkarmaydığan tutkullar içinden Uygur usulü oynayışını bildiğallarını tallap elip çıkıp usulgu salgalıqını. Hem de şu günü çüştü bergen tamakını ilgirki tamaklardan alahidi periklı kaldı yakşılap bergenlikini aşkarlıgan. Hristiyan muriti muhbirgi yana kuyup birleştin ilgiri bir korallık gündupayının onunga terbileş merkezde körgen bilgen işlerini hiçkandak kişiye aşkarlaşkı bulmaydı. Eğer aşkarlap koysan akıvetinin ilgir işkerlikini bilişin gerek deb tehdit salgalıkını kuyup birilgendin kiyim mu erkillikki erişelmigenlikini her günü çüştüm burun mahalli komitetiğe berip bir günlük ehvalini dokulat kılışkı mecbur kılınğanlığını, sırtkı çıkkandımı sakçıhanıgı iltimas kılışkı mecbur kılınğanlığını, gerçi özü lagırdın koyup berilgen bolsumu, bırak erkin yaşaş hukukudun mahrum kılınğanlığını aşkarlıgan. Sichuan'da Uygur tutkullarının barlığı aşkarlandı. Zimistan torunun 14 fevral bergen haberde bildirilişçe, Xitayının Sichuan ülkesinde Şarkı Türkistan'dan yotkap kelingen köp sandaki tutkullarının barlığı aşkarlanğan. Xitayının Sichuan ülkesinde Şarkı Türkistan'dan yotkap kelingen köp sandaki tutkullarının barlığı aşkarlanğan. Haberde Uygur tutkullarını yotkap kelişten avval Uygur tutkullarını solumakçı bolğan türmelerdeki mahbuslar başka orullarga yotkap gelgeleki türmenin derezi ve işikleri kaytidin yenilinip, Katmokat tümür rişatkılar bilen uğurulup, türme içinin mehbiyetliki pevkuladi küçeytligerliki bildirilgen. Haberde Sichuan ölkesinin yibin türmesi de mu Uyghur tutkullarının barlıqı, bu uğurullarının katlıq mehbi tutulganlıqı. Xitay tecavüzcileri bu türmelerge isyandın müdabiyalandıgan polat eyneklik derize ve elektrolluq tümür işik qatarlıq bihaterlik eslehalarını ornatkallıqı.
tutqunlarning kamir ichidimi ko'zi kishanlar bilan kechi-kunduz turishga majburlanganligi oshkorlangan. Xabarda yana Xitoy doiralari Uyg'ur tutqunlarini Xitoy o'lkalariga yetkazishdan ilgari Xitoy turmalaridagi gundupaylar Sharq Turkistonga avatilib, Sharq Turkistondagi turma va lagerlardagi tutqunlarni qandoq boshqarish kerakligi o'rgatilganligi. Uyg'ur tutqunlarini ona yurtidan uzoqlashtirib, ularga qatmoqat cheklamalarini qo'yish orqali tuqqanlar bilan ko'rishtirmay, tashqi dunyo bilan bo'lgan aloqasini uzganligi, Sharq Turkistondan elib kelingan tutqunlarning ahvoli intayin xatarlik ekanligi oshkorlangan. Amerika Xitoyning oxirgi savdo suhbati Beijingda boshlandi. 14 fevral Dovi xabarlar to'g'ri bergan xabarda bildirilishicha, Xitoy bilan Amerikaning oxirgi savdo suhbati Beijingda boshlandi. Xabarda Amerika Moliya ishlari ministri Steven Mnuchin va savdo ishlari vakili Robert Lighthizer bilan Xitoy Moliya iqtisod boshqarish guruhi ishxonasi direktori boshchiligidagi hay'atlarning savdo suhbati Beijingda boshlanganligi. Suhbatning maqsadi Xitoy bilan Amerika orasida bunundan ilgari e'lon qilingan 90 kunlik savdo surkilishini to'xtatish muddatining oxirlashishidan burunqi oxirgi qitimliq suhbat ekanligi bildirildi. Xabarda yana Xitoy tashqi ishlar ministrligi bayonotchisi Hua Chunying muxbirlarni kutib olish yig'inida so'z qilib, ikki taraf suhbatining yaxshi natijalar bilan oxirlashishini kutayotganliklarini, Xitoy va Amerika hay'atlarining mush oyining 5-ida Washingtonda o'tkazgan suhbatlaridan keyin Amerika prezidenti Donald Trampmi Xitoy bilan keng doiralik savdo kelishimi tuzishga tayyor ekanligini, zarur tepasa Xitoyga texnik uzun vaqt berishning mumkinligini, Xitoy bilan bo'lgan kelishimning hosil qilinishi uchun Xitoyning pul muomila bozorlarini moliya mulozimatlariga, ishlab chiqaruvchilarga, dehqonlarga va boshqa Amerika shirkatlariga ochib etishi kerakligini, aksincha bo'lganda kelishimning qabul qilinmaydiganligini bildirgan edi. Xitoy rejimi va kompartiyasining siyosiy singib kirish harakatiga qarshi turish qonun loyihasi Amerika Davlat Majlisiga qayta sunildi. Erkinasiya radiosining xabarida bildirilishicha, Amerika Kengash palata a'zolaridan Marco Rubio va Katrin Cortez qatorliklar Xitoy rejimi va kompartiyasining siyosiy singib kirish harakatiga qarshi turish qonun loyihasini Amerika Davlat Majlisiga qayta sunilgan. Mazkur qonun loyihasi Amerika Davlat Majlisidagi har ikki partiyadan bo'lgan vakillarning o'rtaq qo'llashi asosida tuzib chiqilgan bo'lib, Xitoyning Amerika va dunyoda siyosiy kengaymachilik qilishiga qarshi turishni maqsad qildi ekan. Amerika Davlat Majlisining to'r betida e'lon qilingan bu vaqtdagi bayonotdan qaraganda, mazkur qonun loyihasi Xitoyning Amerikada va boshqa sherik davlatlarda axborotni kontrol qilish, iqtisodiy jihatdan besim qilish qatorliq faoliyatlarni tekshirish, ham shundaqla Amerika vatandoshlari bo'libmi Uyg'ur, Tibet va Xitoylardan bo'lgan Amerika fuqarolarini Xitoyning tahdididan qo'g'dash qatorliq mazmunlarni o'z ichiga oldi ekan. Marco Rubio va Katrin Cortez qatorliq Kengash palata a'zolari bayonotiga so'zida Amerika demokratiyasining Xitoyga o'xshash hokim mutlaq davlatlarning hujumiga uchrayotganligini, buningga taqobil turadigan bir siyosat belgilab chiqishning intayin muhimligini eskartgan. Qozog'istonda onalar hukumatning adolatsizligiga qarshi chiqdi. Qozog'istonning xalq turmushi farqining bek cho'ng bo'lishi va davlatning boylikni tarqitishdagi adolatsizligi onalarni isyon qildirdi. Poytaxt Ostonadagi valilik binosiga to'plangan onalar o'zlariga ruscha gap qilgan vali yordamchisiga qattiq g'azablanib, uningdan qozoqcha gap qilishni talab qilishdi va uning qo'lidan mikrofonni elib olib, sahnadan tushirdi. Shundaqli valining kelishini talab qildi. Keyin vali Bakit Sultanov kelib, xalqqa qozoqcha gap qilib, xalqning masalasini hal qiladiganligi haqida va'da berdi va onalarning g'azabini bosdi. Hurmatli televizor ko'ruvchilar, shuna qilib bugungi xabarlarimiz mushada oxirlashdi. Inshaalloh atiki programmamizni ko'rishguncha sizlarni janobi Allohga topshiramiz. Shuna qilib program oxirida ekran orqasidagi barcha xizmatdoshlarimga ko'pdan-ko'p rahmat aytaman. Assalomu alaykum va rahmatullohi taala va barakatuh.